Bəzi izləyicilərə də dəyərli müştərilərimiz növbəti kombiyuma videosu ilə qarşınızdayıq. Kombimiz Megaz kombisidir. Sarmadeli çox gözəl kombidir. Sadəcə olaraq baxımsız qalmış kombidir, belə deyək. Görürsünüz. Kombiyə texniki baxış uzun illərdə olmur. Neçə ildir İma prosesi də yetmiş kombi də, ona görə gördüyünüz kimi ətlərləri görürsünüz. Digərlərini də antifasla üzrə açmışıq. Kombini yumaq üçün bu aparatla, öz dərmanı ilə kombimizin esenjörünü yox, bağlantıları görürsünüz. Atıqdan beri ana esenjörüm. Radiator yolunu yürüyük və digər aparatla da gördüyünüz bu aparatla da kombinin radiatorlarını yürüyük, belə deyək. Bu gediş xəttidir radiatora, bu radiatorlardan qayıdış xətti, dönüş xətti. Daha soyuq sudan aparata girişdi. Önümüz kimi 6, yəni 7-8 atmosfera qədər qaldırır təkdir. Gördüyünüz kimi yəni adi kranstan gələn suyla maksimum olsun. Yəni ondan bunun fərqi böyükdür. Radiatorlardan qayıdan sişli suyumuzdur. Artıq 10 dəqiqəyə yaxındır ki, təkcə bir toskanı yuyuruq. Bunda kanalizasiya xəttinə ona görə salmışıq ki, əslində bu suyuz alanda daha aydın görünür, içindən çıxan palçıq. Sadəcə olaraq, bəzi müştərilərimiz YouTube-da videomuzu izləyərkən pis günə qoyduz oranı, səliqəsiz iş görürsünüz, yeri yurdu batırırsınız deyirlər deyə bu cür çəkirik. Biz iş gördüyümüz yeri ən axırda gələndə necə təhvil almışıqsa müştərimizə işimizi gördükdən sonra həmin yeri tərtəmiz təhvil veririk. Yəni bu videoda mən gördüyüm işi başdan ayağa hamısını çəkib qoya bilmərəm. Yəni buna baxanda da sıxıcı ola bilər. Ona görə belə qoymuşuq. Yəni o traf olmayan yerlərdə, məcburiyyət olan yerlərdə artıq məcburuq açıq havaya, yerə, arasa buraxmaq. Kombilərinizə hər il, yəni bu yuyulmanı 2 ildən bir də eləmək olar. Ancaq texniki baxış, yəni hansı ki kombinin fan motorunu təmizləyir, yanma kamerasını təmizləyir, genləşmə çənin havasını nizamlanmağı, yəni bu texniki baxışı hər il elətdirmək lazımdır. Şu anda rənginə baxın. Baxın, gördüyünüz kimi ham motor və yanma kamerası görürsünüz bizə bərbat vəziyyətdədir. Bu da ham motorun içi. Gördüyünüz kimi ham motor yanma kamerası da təmizləndi. Bu pas tutan yerlərdir. Bunları təmizləmək yəni artıq yerində yox, səhdə olur. Bu kombimizi işləyə vəziyyətə gətirdi.